Yəni bu fikirləşir ki, nəsə bir his olur, amma yəni bir çox adi bir şeydir. Yani. Niyə bu qədər geç çıxdınız? Gözəl sualdır, yəni. Sual cavab vermək üçün içini üstümüzə alıyorum. Mən də bayrama. Yəni, bir səbəb yox idi, texniki. Sadəcə 4-4-5-5 bıraxıblar, ona görə, yəni, belə bir səbəb yox idi. Siz valideynlərinizə bildirmişsiniz ki, həbsdən azadlığa çıxmayacaqsınız bu səfər. Gözləmirdiniz, deyirsiniz. Ümumiyyətlə də, yəni, mənə qarşı da bir dənə münasibət var idi ki, içərdə olduğum müddətdə. Yəni, mən nəsə gözləmirdim bu hakimiyyətdən, fərqi yoxdur, yəni, özümdən bağlı, azadlığımdan bağlı və ya ümumiyyətlə. Amma, yəni, belə də yəni, adi qarşıladım sözün açıqı, amma gözləmirdim mən. 6 ildən sonra nəhayət azadlıqdasınız. Hər əfsərəncamında sizin də adınızın çıxmağı gözlənilirdi. Çünki sizlə bir yerdə tutulan idarəçilərin hamısı azadlığa çıxmışdı. Yo, və sizin həbsiniz niyə bu qədər gecikdi? Ya, o məndən soruşmayın, o siz hakimiyyətdən soruşun. Onlar daha yaxşı, daha ətraflı cavab verərlər. Biz sizə ünvanlayırıq da indi sualı. Siz nə düşünürsünüz bu barədə? Yəqin ki, yəni, hakimiyyətin xüsusi münasibətidir. Siz də nədən qaynaqlanır sizə belə xüsusi münasibətləri bu qədər saxlamaq var? Yəni, yenə deyirəm, yəni, mənimlə bağlı uzaqbaşı fikir bildirə bilər, amma yəni, dəqiq məlumatım yoxdur. Yəni, hakimiyyətdə ola bilər ki, mənimlə bağlı daha fərqli, yəni, mənim bilmədiyim nəcə başqa bir münasibət olub, yəni, səbəb olur. Yəni, belə. Bayram, sizin fikriniz nədir? Sual işlədim, əflə bağlı, yəni, fikirləriniz. Yəni, dəyişilən bir şey yoxdur. Yəni, əflə nəsə dəyişəcəksə, əgər biz də əflə nəyəsə dəyişəcəyini gözləyiksə, mübarizə meydanda olmamalıyıq onlar. Əflinizi gözlənilən idi demək? Xeyr. Sona qədər gözləmirdiniz. Həbsdə olarkən acı aksiyası keçirdiniz. Səhətiniz necədir? Yəni, o durum, acı aksiyası dövründən danışın. Normaldır. İçin insanımıza nə xüsusi qayğılar məqsəsində, yəni, çox gözəldir. Üçüncü gün vitaminizasiya gedirdi. Yaxşı. Uşağa yaxşı baxırdım. Yəni, məndən kimsə sorsa ki, türmədə nə işlə məşğulumsan, yəni o cavab verirəm, uşaq baxıcılığı ilə. Mən də onu qəbul edirəm, yəni. Başqa sualınız varsa, İctimaiyyət üçün nə deyə bilərsiniz? Çünki İctimaiyyət üçün mübarizə davam edir. Yəni, yanmaq fikrimiz yoxdur. Yəni, 6 il həbs falan, yəni bunlar əhəmiyyətli deyil. Ümumiyyətlə, bizim azadlığımız əhəmiyyətli deyil. Əhəmiyyətli olan Azərbaycan azadlığıdır. Əhəmiyyətli olan bizim inandığımız dəyərlərin bu ölkədə bərqərar olunmasıdır. Yəni, bu qədər. Yəni, fərdi azadlıqlar önəmli deyil. Yəni, mən bugün burada həbsxananın divarlarının içərisində və ya burada olmanın yəni, çox az şeyi dəyişdirir. Mənim üçün, ailəm üçün, dostlarım üçün dəyişdirir nə isə. Amma ümumilikdə ölkə üçün heç nəyi dəyişdirmir. Yəni, bu çox kiçik məsələdir. Əsas məsələ bizim ölkədir. Bəs 6 il həbsdə olmaq necə bir hissdir və günahsız yerə həbsdə olduğunuzu bilirsiniz? Siz həbsxanada vaxt yəni çöldə olan insanların təsəvvürünün fərqi, yəni əksinə olaraq, yəni o qədər də ləng getmir, də normal keçir. Yəni heç nə hiss eləmirsən, adi qarşılayırsan. Yəni həyat budur da belə olmalıdır və salam. Yəni belə qeyri-adi içində yoxdur, yəni adi dən hiss. Yəni 15 qanaddan çıxmış kimi. Belə bir fərqi yoxdur. Hə 15 qanad həbs keçirdi. Ən çox nə üçün darıxmısınız? Ərkədir, bola baxmaq üçün, Çempionlar Ligasına baxmaq üçün. Başqa nə üçün darıxır? İnternet üçün, dostlar üçün. Yox, artıq belə deyim də, yəni o mərhələlər, bu hesab edirəm ki, yəni əgər... Bir söz var ya, hamı deyir ki, qaldığım yerdən davam edəcəm, yəni mən o sözü deyənmərəm də. Çünki qaldığım yerdən davam edəcəm desəm, o deməkdir ki, mən 6 ili boş-boşuna oturmuşam. Yəni mən düşünürəm ki, qaldığım yerdən qat-qat ilərdən başlamalıyam. Yəni bugün mən də, Bayram da, yəni bizim fikrimiz budur ki, başı dik şəkildə azadlığa çıxmağın qürurunu yaşayacaq. Amma yəni bu gün yaşayacaq da sabahdan artıq biz də yükün altına üstünümüzü qoyacağıq. Biz də baxacağıq, görəcəyik ki, bu ölkə üçün nələr eləyə bilərik, insanlar üçün nələr eləyə bilərik və mübarizədə hansı addımlar ata bilərik. Belə. Bayramda kəsən fikirlərini paylaşırsan bizim. Sənin fikirlərin də maraqlıdır. Yəni, nə hisslər keçirirsən, gözləyirdim həbsdən çıxmağını. Biraz gecikdim. Vurğuladım, yenə vurğulayıram. Yəni, həbsdən çıxmağımızı gözləmirdik, yenə də ki, biz yəni içəridə bütün yolu müzakirəmirdik ki, yıxam hər yer nə var, azadlığa buraxacaq, yoxsa buraxmayacaq. Bizim üçün önəmli faktor deyil bu. İlkin bu üstdən cavabən dedik ki, mən Azərbaycan xalqdan azadlığıdır. Bu azadlıq üçün də bizdən gələn eləyəcəyik. Üzü istəyir, günəş üçün mən gözümə. Hə, belə dur. Yəni, mübarizə meydanında yapdı, qaldığımız yerdən davam edəcəyik. Üçün uzun müddətdir. Yəqin ki, fikirlərimizdə möhkəm nömrələr başlayıb. Qaldığımız yerdən davam edəcəyik. 3 il nələri məsələn öyrətdi sizə, belə deyək? Həbsxana insanı bərkidir. Amma
Məncə bərkən ideyalar oldu.